Bugün gəlin gürtüdündə bir neçə feilin gələcək zaman formasını öyrənək. Biz bu feillərin hər birisini əlbəttə ki, indiki və keçmiş zaman formalarını daha öncə öyrənmişik və bugün istəyirəm ki, bu feillərin gələcək zaman formalarını öyrənək. Bizim birinci feilimiz bu işləmək feilidir. Bunu gəlin gələcək zamanda öyrənək. Deməli, gürtüdündə gələcək zamanda mən işləyəcəm deyəndə deyirik me vimuşaveb. Me vimuşaveb. Sən işləyəcəksən şen imuşaveb. Şen imuşaveb. O işləyəcək. İs imuşavebs. İs imuşavebs. Biz işləyəcəyik. Çvən vimuşavebt. Çvən vimuşavebt. Siz işləyəcəksiniz. Tkvən imuşavebt. Tkvən imuşavebt. Onlar işləyəcəklər. İsini imuşaveben. İsini imuşaveben. Deməli, me vimuşaveb, şen imuşaveb, is imuşavebs. Çvən vimuşavebt, tkvən imuşavebt, isini imuşaveben. Sonraki feilimiz oxumaq, öyrənmək feilidir. Oxuyacam, öyrənəcəm, bu gələcək zamanda necə olur? Deməli, mən öyrənəcəm, görəcək, me vistavli. Me vistavli. Sən öyrənəcəksən. Şen istavli. Şen istavli. O öyrənəcək. İs istavlis. İs istavlis. Biz öyrənəcəyik. Çvən vistavlit. Çvən vistavlit. Siz öyrənəcəksiniz. Tkvən istavlit. Tkvən istavlit. Onlar öyrənəcəklər isini istavlayan. İsini istavlayan. Deməli, me vistavli, şen istavli, is istavlis. Çvən vistavlit, tkvən istavlit, isini istavlayan. Sonraki feilimiz gəlir, olmaq feili. Gələcək zamanda mən olacağım. Deməli, mən olacağım, olur me viknebi. Me viknebi. Sən olacaqsan. Şen iknebi. Şen iknebi. O olacaq. İs ikneba. İs ikneba. Biz olacaq. Çvən viknebit. Çvən viknebit. Siz olacaqsınız. Tkvən iknebit. Tkvən iknebit. Onlar olacaqlar isini iknebiyan. İsini iknebiyan. Me viknebi, şen iknebi, is ikneba. Çvən viknebit, tkvən iknebit, isini iknebiyan. Sonraki feilimiz gəlir sahib olmaq feili. Yəni mənim olacaq. Bu gürcə belədir. Mənim olacaq. Me mekneba. Me mekneba. Sənin olacaq. Şen gekneba. Şen gekneba. Onun olacaq. Mas ekneba. Mas ekneba. Bizim olacaq. Çvən gvekneba. Çvən gvekneba. Sizin olacaq. Tkvən geknebat. Tkvən geknebat. Onların olacaq mat eknebat. Mat eknebat. Və biz bunu cansızlar işlədirik sadəcə. Mənim nəyimsə olacaq. Cansızlar işlədirik. Kitabım olacaq, dəftərim olacaq, telefonum olacaq və s. Deməli, bunu da bir daha təkrar eləyək. Mən mekneba, şən gekneba, mas ekneba. Çvən qvekneba, tkvən qeknebat, mat eknebat. İndi canlılara olan, mənim olacaq amma canlı. Dostum olacaq, ya da maşınım olacaq, velosipedim olacaq və s. Bunda necə olur bu? Deməli, mənim olacaq me meqoleba, me meqoleba, şən qeqoleba, şən qeqoleba, mas eqoleba. Mas eqoleba.
Çven gveqoleba. Çven gveqoleba. Tkven geqolebat. Tkven geqolebat. Mat eqolebat. Mat eqolebat. Bunu da bir daha tekrar edelim. Me meqoleba. Şen geqoleba. Mas eqoleba. Çven gveqoleba. Tkven geqolebat. Mat eqolebat. Sonraki fiilimiz ayağa kalkmak, ayağa durmak fiili. Ben ayağa duracağım. Bu olacaktı. Me avd gebi. Me avd gebi. Sen ayağa duracaksan. Şen ad gebi. Şen ad gebi. O ayağa duracak. İs ad geba. İs ad geba. Biz ayağa duracağız. Çven avd gebit. Çven avd gebit. Siz ayağa duracaksınız. Tkven ad gebit. Tkven ad gebit. Onlar ayağa duracaklar. İsini ad gebiyan. İsini ad gebiyan. Demeli me avd gebi. Şen ad gebi. İs ad geba. Çven avd gebit. Tkven ad gebit. İsini ad gebiyan. Sonraki fiilimiz görüşmek. Gelecekte men görüşeceğim. Men görüşeceğim. Bu olur. Me şevhu debi. Me şevhu debi. Sen görüşeceksen. Şen şevhu debi. Şen şevhu debi. O görüşecek. İs şevhu deba. İs şevhu deba. Biz görüşeceğiz. Çven şevhu debit. Çven şevhu debit. Siz görüşeceksiniz. Tkven şehu debit. Tkven şehu debit. Onlar görüşecekler. İsini şehu debiyan. İsini şehu debiyan. Demeli. Me şehu debi. Şen şehu debi. İs şehu deba. Çven şehu debit. Tkven şehu debit. İsini şehu debiyan. Da sonuncu fiilimiz bu gitmek fiili. Men gideceğim. Men gideceğim. Me caval. Me caval. Sen gideceksen. Şen cahval. Şen cahval. O gidecek. İs caba. Biz gideceğiz. Çven cavalt. Siz gideceksiniz. Tkven cahvalt. Onlar gidecekler. İsini cavlen. Gedəcəm bu gürcə iki cürdür. Biri həmən bu formadır, me caval. Digəri isə me ca yerinə biz mi qoyuruq, olur me mival. Bu ikisi arasındakı fərq nədir? Caval bu haradansa gedəcəm deməkdir. Mival isə bu harayasa gedəcəm, gedib çatacam deməkdir. Bir şey düşürsünüz, yoxmu? Da mival mi ilə olan formada sadəcə ca götürük, yerinə mi qoyuruq. Yəni me mival harayasa gedəcəm, harayasa gedib çatacam. Şen mixval. İs miva. Çven mivalt. Tkven mihvalt. İsini mivlen. Yani dikkat edin sadece ca ve mi feil önler değişir. Başka hiç ne değişmir. Ve met aval bu men gideceğim demek. Haradansa gideceğim. Biz aval işlettiğimiz zaman haradan gedirikse onu nezarda tuturuq. Da mival bu ise harayasa gideceğim demek. Harayasa gelip çatacağım demek. Yani gidip gideceğimiz, gidip çatacağımız yeri nezarda tuturuq biz. Mival fiilini işlədəndə.